Salam aleykum. Videonu izləyən hər kəsi salamlayıram. Mən bu sənəti həqiqətən də, yəni başqa bir yerdə təhsil almamışdım və heç bir anlayışım yox idi. Günlərin bir günü belə maraqlanırdım. Instagramda En Akademiya çıxdı qarşıma. Yazdım, maraqlandım və getdim orada 3 ay ərzində təhsil aldım. Həqiqətən də, yəni belə deyim, 3 ay ərzində necə lazımdırsa, hər şey qaydasında öyrətdi Namiq müəllim və indi hal-hazırda öz salonumdan çəkiliş eləyib paylaşıram videonu. Həqiqətən də kim ki bərbər olmaq istəyir, bərbər olmağın arzusundadırsa, yaxınlaşsın. Ünvan Nizami metrosunun yanındadır. Yəni 3 ay ərzində mən orada saç kəsimi, saqqal kəsimi, keratin, xına, yəni bir çox da, yəni bərbərə aid nə varsa, hər bir şeyi qaydasında mükəmməl şəkildə öyrəndim. Həqiqətən də Namiq müəllim işinin peşəkarıdır və buradan minnətdarlığımı bildirirəm ki, sağ olun, sizin sayənizdə istəyimə çatdım, bərbər oldum. İnşallah ki, kimin də fikri varsa, yaxınlaşsın, müraciət eləsin. Həqiqətən də, yəni mükəmməl şəkildə hər bir şeyi öyrənəcəksiniz.